again, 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 again. I put the gaga in a U in ten. Me put it already, and me put it again. I'm a villain, I'm a bitch, but me and them are no friends. Again, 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 again. With the cocaine, me wanna make no friend. Yeah, again, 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 again. I put ganja all over me bed. Again, again. Ramil Qasanov və tələbələrim. Xoş gəlib, səfa gətirmişsiniz. Buyur, buyur, buyur. Və əlbəttə ki, bugün Ramil, kiminlə sən gəlmişsən? Bütün dostlarımı təqdim elə ki, qrupun adı necə gedir? Sağ olun, mən burada hamısını bilir deyim. Ya deməli, bir mumidir. Qasanov dans qrup. Qasanov dans qrupu. Vaxt şərait verəcək olaraq ki, bir dənə nəfəslərini dərsinlər. Bizim bir aqara dostumuz.